Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Tanınmış qarmon ifaçısı, xalq artisti Avtandil İsrafilovun səhhəti ilə bağlı son vəziyyət açıqlanıb. Oxu24.com xəbər verir ki, bu barədə APA'ya sənətçinin qızı Həcər İsrafilova məlumat verib. Onun sözlərinə görə atası hazırda xəstəxanaların birində müalicəsini davam etdirir. Vəziyyəti yaxşı deyil, irəliləyiş yoxdur. Xatırladaq ki, Avtandil İsrafilov ötən ilin noyabrında səhhəti ilə bağlı xəstəxanaya yerləşdirilmişdi. Bir müddət sonra evə buraxılmış, müalicəsi evdə davam etdirilmişdi.